Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Ermənistan Respublikası ilə Azərbaycan Respublikası arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın görüşü keçirildi. İndiki məqamda əsas aktual sual görüşün nəticəsinin necə olması və sülh prosesinə təsir edir. Maraqlıdır, keçirilən görüş sülhün əldə olunmasına təkan verəcək. Mövzunu Global Info'a şərh edən Ümid Partiyasının sədri İqbal Ağazadə söyləyib ki, iki ölkənin şərti dövlət sərhədində baş tutan görüş delimitasiya və demarkasiya komissiyalarının görüşü kimi xarakterizə edilir. Delimitasiya və demarkasiya məsələləri ölkələr arasında sürətlə həll olunan bir məsələ deyil. Misal üçün, Gürcistan ilə Azərbaycan arasında bu məsələ hələ də tam həll olunmayıb. Bu istiqamətdə işlər davam edir. Buna görə də sərhəddə baş tutan sayca 5-ci görüşdən böyük nə isə gözləmək sadəlövhlük olardı. Ancaq proses başlaması müsbət məqamdır. Belə ki, bu yeni bir platformadır və tərəflər faktiki olaraq ikili danışıqlar aparır. Həm də münasibətlərin yeni mərhələyə qədəm qoyması deməkdir. Səbəb isə ikili danışıqlar problemlərin həll olunması və dialoqun qurulmasına səbəb olacaq. Lakin sülh müqaviləsindən danışmaq üçün hələ çox tezdir. Sülh müqaviləsi imzalanmadan kommunikasiyalar açıla, münasibətlər qurula bilər. Hətta tərəflər bir-biri ilə fərqli sahələrdə ilkin münasibətlər qura bilər. Misal üçün, hava şəraiti ilə bağlı hazırda Ermənistandan Gürcistana gedən quru yolu işləmir, Azərbaycan alternativ yol təklif edə bilər. Ermənistan da yaxşı olardı, buna cavab kimi Zəngəzurdan Naxçıvana nəqliyyat vasitələrinin keçidinə icazə versin. Yəni tərəflər sülh müqaviləsindən öncə bu prosesə hazırlaşmalı, qarşılıqlı etimad mühiti yaratmalıdır. Təcrübə göstərir ki, sülh müqaviləsi imzalansa belə ölkələr arasında müharibələr baş verir.